Azərbaycanlı ilə bağlı bir problem baş verməlidir, döyülməlidir, söylənməlidir. Tələbələr dərsə gələndə artıq yenə də onlar deməli miting elədilər, üstə hücum elədilər. Erməni hərbi birləşmələrinin iştirakinin şöşəli işğalına qədər. Həvva Məmmədova 1976-cı ildə Xankəndi Pedagoji İnstitutunun tarix fakültəsinə qəbul olan ilk tələbədən biri olub. Müsahibimiz deyir ki, sözü gedən təhsil ocağında Qarabağın müxtəlif bölgələrindən olan gənclər təhsil alırdı. Ta ki, ermənilərin separatçılıq hülyaları baş qaldırana qədər. Rektorların Azərbaycandan kənarda yaşayan erməni tanınmışları tez-tez instituta dəvət etməsi, erməni tələbələr də görüşlərin təşkili bu təhsil ocağını bir müddətdən sonra millətçi yuvasına çevirir. Tədrisin 3 Azərbaycan, erməni və rus dillərində aparıldığı Xankəndi Pedagoji İnstitutunda vəziyyət Azərbaycanlıların çoxluq təşkil etdiyi tarix fakültəsinin ermənilərin təşəbbüsü ilə bağlanmasından sonra daha da gərginləşir. Tələbəliyinin ilk günlərindən ermənilərin müəyyən təxribatlarını sezdiyini deyən Həvva Məmmədova zaman-zaman psixoloji, hətta fiziki şiddətlərin şahidi olduğunu da dilə gətirir. 76-cı ildən 80-ci ilə qədər tələbə olduğum dövrdə həmişə ermənilərə mən o üstünlüyü görmüşük. Üzümdə də, pambıqda da, müxtəlif sahələrdə həmişə ermənilərə üstünlük verir. 24 aprelə onlar xüsusi qeyd edirdilər və həmən gün nəsə bir Azərbaycanlıya, bir Azərbaycanlı ilə bağlı bir problem baş verməlidir, döyülməlidir, söylənməlidir. 1988-ci ildə hadisələr başlayıb, universitetə tələbələrin getməsi çətinləşib, müəllimlər təhqir olunur, tələbələr təhqir olunur. Ona görə də Xankəndi Pedagoji Universiteti çox ağır bir həyat yaşadı. Xankəndi Pedagoji İnstitutu daxilində gedən proseslərə isə məhz erməni müəllimlər başçılıq edir. Əvvəlcədən hazırlanan planın tam həyata keçməsi üçün gizli addımlar atırdılar. Azərbaycan bölməsinin müəllim və tələbə heyəti xam erməni xulyasına qarşı ciddi mübarizəyə başlayır. Amma erməni millətçilərinə qarşı müqavimətdə dəstəksiz qalır. Bütün çətinliklərə baxmayaraq, azərbaycanlı müəllimlərin auditoriyası tələbələrə milli ruhun aşılanması işini öz üzərinə götürür. Buna görə də prorektor Nəcəf Quliyev kimi şəxslər daşnaqların əli ilə arzu olunmaz şəxslər siyasına əlavə olunurlar. İnstitutun 1976-cı ildə işğal dövrünə qədər həm müəllim, həm də rektoru kimi fəaliyyət göstərən Raquf Kərimov da məhz o pedaqoqlardan olub. O, ermənilərin tədris otaqlarında tələbələrə yaşatdığı dəhşəti dünənki kimi xatırladığını bildirir. Tələbələr dərsə gələndə artıq yenə də onlar deməli miting elədilər, institutə hücum elədilər. Mən sizə deyim ki, artıq o mitingdən sonra bizim günümüz çox qara oldu. Hətta o nümayişlərə gedəndə belə bizə vəd edirlər ki, hər şey yaxşı olacaq, sakit olacaq. Siz gəlin, gedin, oturun, hər şey yaxşı olacaq, bu nümayişi keçirək. Məsələn, may nümayişini və ya da başqa bayramları. Lakin elə olurdu ki, bir dəfə may nümayişində biz gedəndə bizim qarşımızdakı qrup dayandı, ermənilərdir. Bunlar başladı qışqırışmağa, çığırışmağa, nə bilim, bizim divanında hər şey etkiyə gedir, rədd olub, bizə bizim torpağımızı filan dəşməkən və gələndə, institutə qayıdanda bizim bayraqları hətta götürüb uşaqların əlindən alıb yollara tulladılar. Artıq 1980-ci illərdə institut binasının qarşısına toplanan ermənilər müəllim və tələbə heyətini hədəf alır, onları millətçilikdə ittiham edirlər. Nəticədə 1988-ci ilin oktyabrında SSR Nazirlər Sovetinin sədri Nikolay Rukov Xankəndi Pedagoji İnstitutunun bağlanması haqqında qərar imzalayır. İndi həmin sənədin bir nüsxəsi Zəfər Hüseynovdadır. Qərara göz gəzdirdikdə aydın olur ki, Ali Məktəbin Azərbaycan şöbəsinin Gəncəyə, erməni şöbəsinin isə Ermənistan şəhərlərinə köçürülməsi əks olunub. Amma indiki tarixi faktlar onu göstərir ki, qərarın qəbul olunmasında ermənilərin əsas məqsədi azərbaycanlıları Xankəndidən uzaqlaşdırmaq olub. Belə ki, azərbaycanlı tələbələr institutu tərk etsə də, ermənilərsə binadan çıxmır və təhsillərini burada davam etdirirlər. Bir müddət sonra Gəncəyə sözü gedən binada Artsax Universitetinin yaradıldığı xəbəri çatır. Azərbaycandan olan müəllim tələbə heyəti geri qayıtmaq üçün işlərə başlayır və müəyyən təsirlərdən sonra 1989-cu ildə Xankəndi Pedagoji İnstitutunun Azərbaycan bölməsi əsasında Azərbaycan Dövlət Pedagoji İnstitutunun Şuşa filialı yaradılır.
Məhz Zəfər Hüseynov da təhsil ocağına rektor təyin olunur. Bunlar Artsaq Universitetini yaratdılar və biz qayıtdıq, demək olar ki, heç kimdən icazə almadan qayıtdıq Şuşa şəhərinə. Şuşanın yerli, düzdür, orqanları bizə bu sayədə köməklik göstərdilər, yerləşdirmə, yataqxanada yerləşdirmə. Bizimkilər baş sındırdılar ki, neynəsin, Söhbət Təhsil Nazirliyinə gedir. İki həftədən sonra məcbur olub Şuşa Fakültəsi yaradıldı, sonra Şuşa filialı və filial deməli, fəaliyyətini davam elədi. Deməli, filial o vaxta kimi artıq Şuşa, deməli, Rus-Erməni hərbi birləşmələrinin iştirakıyla Şuşa şəhəri işğalına qədər. Və Ağcabədiyə məcbur olduğu ki, tədris prosesi Ağcabədi şəhərində davam etdirilsin. Azərbaycanın apardığı antiterror tədbirlərindən sonra Xankəndi Pedagoji İnstitutu da əsil sahiblərinə qovuşdu. Artıq 28 noyabr tarixli Prezident sərəncamı ilə Xankəndi Pedagoji İnstitutunun bazasında Qarabağ Universiteti yaradılır. Universitet təşəbbüsünü yüksək qiymətləndirən təhsil ekspertləri isə Ali Məktəbin Azərbaycan təhsilinin brendi olacağını vurğulayırlar. Həm Azərbaycanda yeni bir Ali Məktəbi ehtiyac var. Həm də həmin Qarabağ zonasında bir ali məktəbə ehtiyac var. İlk ali açılacaq ali məktəbin Qarabağ Universitetinin açılmasında iki əsas məqsəd var. Bunlardan birincisi regionun sosial-iqtisadi tələblərini nəzərə alaraq yüksək ixtisaslı kadrların yetişdirilməsidir. İkincisi isə burada uzun illərdən bəri davam edən bir tədris ənənəsi var. Həmin ənənin yerinə qaytarmaqdır. Daha çox yeni sahələr, texnologiya sahələri, informasiya sahələri, IT, süni zəka və s. ilə bağlı olan sahələrdə fəaliyyət göstərməsini arzulayardım bu universitetin. Xankəndidə yeni yaradılan Qarabağ Universitetində tədris gələn ilin sentyabrında başlayacaq. Ali məktəbdə 1000 tələbənin təhsil alması planlaşdırılır. Birinci mərhələdə 4 fakültənin olacağı Qarabağ Universitetində ilk mərhələdə 24 ixtisas tədris olunacaq.